Peyğəmbərimiz sallallahu aleyhi və səlləm bizim iki bayramımız var demişdir. Ramazanın sonunda olan fitr bayramı və İbrahim Peyğəmbərin hikayəsini qurban verməyi xatırladığımız və qeyd etdiyimiz qurban bayramı. Bu qədər. Geriyə qalanlar isə dəyişdirilən paganist ritualarıdır ki, onlar da pulumuzu almaq üçün təşkil edilən ticari məqsədli bayramlara çevriliblər. Christmas, yəni çoxumuzun yeni il olaraq bildiyi bu gün barədə danışmağa belə dəyməz. Əslində, yeni il şənlikləri kökünü şimal xalqlarının inanclarından alır. Santa Claus-u kimin ixtira etdiyini bilirsinizmi? Bu qırmızı paltarda, ağ saqqalı ilə bilinən kişi hardan peyda olub? Bu barədə heç düşünmüşükmü? Xeyr, əksəriyyətin bu barədə məlumatı belə yoxdur. Və bunu bilən çox az insan var. Santa Claus-u icad edən Coca-Cola-dır. Və Coca-Cola-nın Santa Claus-u icadından öncə isə Santa qəribə saqqallı, qoca bir kişi idi. Və o, ürküdücü bir heyvanı idarə edirdi. Coca-Cola rəhbərliyi isə bu tipdə bir kişinin şəklini, şüşələrin, reklamların üzərinə vura bilməyəcəklərini bilirdilər. Bunu reklam edə bilməzdilər. Bu səbəbdən də bir rəssam dəvət etdilər. Və ondan daha çox cəlb edici, daha çox xoşbəxt və daha güləriz olan bir Santa Claus çəkməsini istədilər. Bu rəssam isə kök, qırmızı paltarlı, saqqallı və papaqlı kişi təsviri çəkdi. Və beləcə, Coca-Cola Santa Claus-a yenilik qataraq bundan milyonlar qazanmağa başladı.